Bir de Covid pasportu yoktursa, beyin gelini, kardeşi, bugün kimi insanların toyda iştirakı ne derecede düzgün? 50 nəfərdən 150 nəfərə qədər tədbirlərdə, toy, nişan, ad günü, digər mərasimlərdə norma müəyyən olunub, 18 yaşından yuxarı bütün şəxslər müvafiq qaydada, əgər o toyda iştirak etmək arzusundadırsa, COVID pasportu immunitet sertifikatı olmalıdır. Əks tədbirdə hansısa bir formada orada imtiyaz nəzərdə tutulmur və yoxdursa həmin mərasimdə iştirak etmələri tövsiyə edilmir. Yəni qayda hər kəsə şamildir. Əlbəttə, istisnalıq yoxdur və hansısa bir formada imtiyaz yaratmır. Çünki bu normaların həyata keçirilməsi və COVID pasportu, eləcə də immunitet sertifikatı olması zəruri əsas şərtlərdən biridir.